Realdasız. Aprelin 5-dən etibarən bəzi ərazilərdə artıq məktəblər distant təhsilə keçirilir və hazırda Təhsil Nazirliyindəyik. Nazirliyin rəsmisi bu yöndə jurnalistlərə açıqlamalar verəcək. Hörmətli media nümayəndələri, bugün Təhsil Nazirliyi kollegiyasının qərarı ilə bəzi regionlarda tədrisin forması dəyişdirilib. Bu, Bakı şəhəri, Sumqayıt, Gəncə, Şəki şəhərləri və Abşeron rayonunda olan ümumi təhsil müəssisələrinə şamil edilən bir qərardır. Təhlillər göstərdi ki, bu regionlarda yoluxma sayı daha çoxdur. Yoluxmanın 80% bu regionlara təsadüf edir. Bu da əhalinin daha sıx yaşadığı yerlərdir. Həmin regionlarda yerləşən ümumi təhsil müəssisələrində müvəqqəti olaraq tədris mövcud formadan distant formaya keçirilir. Bununla bağlı yaranan həyəcanı başa düşürük, lakin mövcud vəziyyətdə bu ən optimal çıxış yolu idi. Bildiyiniz kimi Təhsil Nazirliyi ötən ilin mart ayından bəri teledərslərin yayımlanmasını bir gün olsun belə dayandırmayıb. Bu proses davamlı şəkildə gedir və gündən günə həmin dərslərin həm keyfiyyəti, həm kəmiyyəti artır və ümid edirik ki, sözü gedən regionların təhsil alanları teledərslərə baxmağa davam edəcəklər, bu imkandan yararlanacaqlar və virtual məktəb platforması da o da öz funksionallığını artırır, daha geniş funksiyalar təklif edir həm müəllimlərə, həm də şagirdlərə. Bu imkanlardan istifadə etməklə yaranmış vəziyyətdə öyrənməyə davam etməyə çalışmalıyıq. Bəs universitetdəki baxçalarınız? Kollegiyanın bugünkü qərarı ümumi təhsil müəssisələrini əhatə edir. Bildiyiniz kimi, ali təhsil müəssisələrində tədris distant formada davam edildi. Orada əyani təhsilə başlanılmamışdı. O ki, qaldı məktəbə qədər təhsil müəssisələrinə. Məktəbə qədər təhsil müəssisələri yerli icra hakimiyyəti orqanlarına tabedir. Həmin icra hakimiyyətləri vəziyyəti təhlil edərək müvafiq qərar qəbul edəcəklər. Repetitorluq fəaliyyəti bu Təhsil Nazirliyinin tabeliyində olan bir şey deyil. Bu iş sahəsidir, biznes sahəsidir. Bununla bağlı qərarlar Nazirlər Kabineti tərəfindən verilir. Yoluxmanın daha çox qeydə alındığı ölkələr var. Hansı ki, oralarda əyani formada, yəni normal qaydada məktəblər öz fəaliyyətini davam etdirir. Bəs Azərbaycan üçün bu nə dərəcədə real idi? Biz iki dəfə bu cəhdi elədik. Qismən də olsa, hibrid formada da olsa əyani təhsilə qayıtdıq. Lakin çox sadə özünü qoruma vasitələrindən istifadə etməməyimiz bizdə vəziyyəti gərginləşdirdi. Bu isə hamımızın bildiyi məsafə saxlamaq, maska geyinmək, əllərimizi tez-tez yumaq qaydasıdır ki, biz bunu həm şagirdlərə, həm də ümumilikdə bütün cəmiyyətə təlqin etməliyik. Bir də ki, peyvənd prosesi başlanıb. Məlumat üçün bildirim ki, mart ayının birinci həftəsindən təhsil verənlərin və məktəbdəki texniki heyətin vaksinasiyasına başlanıb. 55% əməkdaş artıq peyvənd olunub. Onlayn dərslərə bəs nəzarət necə olunacaq? Çünki elə məktəblər var ki, oralarda heç onlayn tədris bir saat belə keçirilmir, yəni normal qaydada alınmır. Nəzarət necə olacaq? Bu cür nəzarət məktəblərin özləri tərəfindən, məktəb rəhbərliyi tərəfindən keçirilir. Lakin virtual məktəbin funksionallığının gündən günə genişlənməsi və artması bizə imkan verir ki, mərkəzləşmiş qaydada da müxtəlif siniflərə qoşulaq və vəziyyətin monitoringini aparaq. Kolleclər də mi bağlanır? Kolleclər də bağlanır? Kolleclər, axı onlar distant formada keçirildilər dərsi, onlar əyani formaya keçməmişdilər. Söhbət yalnız ümumi təhsil müəssisələrindən gedir. Təşəkkür edirəm. Təşəkkür edirəm. Çox sağ olun.